Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Qarabağda qanunsuz məskunlaşan ermənilər hazırda Azərbaycanın Ağdərə rayonundan təxliyə edilirlər. Unikal xəbər verir ki, bu barədə erməni kivləri məlumat yayıb. Həmçinin Azərbaycanın Telegram kanallarında rayonun mərkəzindən görüntülər yayılıb. Qeyd olunub ki, ermənilər təxliyəyə hazırlaşır və proses artıq başlanıb. Məlumata görə sözü gedən şəxslər Ermənistana köçürüləcək. Artıq Qorusda onlar üçün mərkəzin yaradıldığı bildirilir. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi ermənilərin Ağdərədə kütləvi yanğınlar törətməsi ilə bağlı məlumat yaymışdı.